birbaşa da şeydimi bu dərədən. Bu dərəyə ətəyimlə nə qədər çınqır çıxardım, tökmüşəm dərələrdən. Dərə su aşanda bunun üstündən gedir. O şeydi bu baluta ilə aparmışam. Bak balutalarla. Bu balutaları bak. Gözü gözü. Göstereyim size. Bu yolun nəticəsidir. Ucağımda kimliyle apardığım uşağım. Bak bu balutalarla. Buranı elimle tutmuşum. Şimdi burası biraz yakışıdır. Çok pis vəziyyətdə olan balıqalar, göl məsələr, gölün içində uşağımı çimliyinə bağlayıb bir sağına. Dayı, götürmüşəm Tüləgivan məktəbinə. Məktəbin orta. Salam aleyküm. Məktəbin orta. Uşağın çəkməsi, Haman Şəhidin çəkməsi burada batardı. Və onun körpə qardaşı ilə bir yerdə bərabər. Kiçiyi qoyardım yerə. Nədir ki, şəhidimin əyəği kiçikdir deyə, nəzikdir deyə. Onu buradan çıxardardım. Burada yer olmazdı. Baluta idi. Burada çəkməklə keçərdim. Çəkməklə. Burada ayaqqabı geyinmək olmazdı. Mümkün deyil deyə ayaqqabı geyinmək buradan gedəsin. Yola baxın. Gölməçələrə baxın. İndi də körpə uşaqlar bu gölməçələrdə. Hesab elə ki, kimirlər. Ha, Əli Vizadı o ayaqı üzürlər. Burada evə palçıq gətirirlər. Mən də düz 18 il elə palçıq yudum bu palçıqları. Bu dərələrdə olan sular, mənim suyum olmayıb, dərələrdə. Dərələrdə paltarı, uşağın paltarını yumuşam, təmizləmişəm və səhər məktəbə yenə yola düşmək üçün qorutmuşam peçin altında. Şəraitim olmayıb, götürüb aparmışam. Bu yol bərbad vəziyyətdədir. Eyni qaydada, ta hara qədər, şəhidin məzarına qədər də belədir. Eyni qaydada. Xahiş edirəm, bizə səs verin, dəstək olun.